Azərbaycan insanı heç yerdə qorunmur. Baxın, sadəcə etiraf eləmək lazımdır ki, biz Qarabağda hüquqları pozulan insanlarımızın, onların içində 4000-ə yaxın insan haqqında heç bir məlumat verməyib ermənilər, biz onları müdafiə edə bilmədik. Son vaxtlar Azərbaycan nəinki ölkə daxilində, ölkə xaricində də baskılarla üzləşir. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman hüquqşünas Əlayi Həsənov söyləyib. Biz Qarabağda hüquqları pozulan insanlarımızı qoruya bilmədik. Ümumiyyətlə, Azərbaycan insanını heç bir yerdə qorumur deyə o əlavə edib. Faciə nədədir? Faciə ondadır ki, son vaxtlarda Azərbaycan insanının hüquqları nəinki ölkə daxilində, ölkə xaricində də ciddi şəkildə baskılarla üzləşir. Baxırsınızsa ki, Azərbaycanlıların Ukrayna-Rusiya müharibəsinə cəlb edilməsi ilə bağlı bütün digər postsovet ölkələrindən olan insanlar kimi cəlb edilməsi prosesi gedir. İnsanlar heç bir hüququ olmayan bir belə bir fiziki şəxs kimi müharibəyə, onlara heç bir aidiyyəti olmayan müharibəyə məcburən cəlb edilirlər və Azərbaycan insanı heç yerdə qorunmur. Baxın, sadəcə etiraf eləmək lazımdır ki, biz Qarabağda hüquqları pozulan insanlarımızın, onların içində 4000-ə yaxın insan haqqında heç bir məlumat verməyib ermənilər, biz onları müdafiə edə bilmədik. Səbəb nə idi? Səbəb o idi ki, Azərbaycanda heç bir beynəlxalq istintaq qrupu yaradılmadı. Hansı ki, müharibənin ilk əvvəlindən Ukraynalı hüquqşünaslar beynəlxalq təşkilatların cəlbi ilə, cəlb etməklə beynəlxalq istintaq qrupları yaratdılar və indi onların bir şəxsi axtarışa verirlərsə, beynəlxalq təşkilatlar artıq o, deməli, həmin şəxsin həbsi ilə məşğul olur. Bizdə Vaqif Xatxatlıyan tutuldu, deyək ki, sərhədi keçirdi. Tutulmasa, keçməsə nə olacaqdı? Heç nə. İllərlə məsuliyyətsiz də qalacaqdı. Yəni, həm ölkə daxilində, həm ölkə xaricində Azərbaycan insanının hüquqları bugün kütləvi şəkildə pozulur. Və bu pozuntu elə səviyyədədir ki, bununla məşğul olan hüquqşünaslar görünmürlər. Yəni, bir ciddi bir qurum görünmür. Səbəb nədir? Birinci növbədə bu səbəblər. Birinci növbədə ölkədə ali qanunverici orqanda təmsil olunan, təsəvvür edin, qanunları qəbul edən orqanda hüquqşünasların təmsilçiliyi 10% də çatmış. Azərbaycanın hüquqşünaslarının yığılmalı olduğu qanunverici orqanda Azərbaycanda hüquqşünaslar yox səviyyəsindədir və nəticə etibarilə Azərbaycan keyfiyyətsiz qanunlarına görə bir lider ölkələrin biridir.